Çox insanlar gəlib getmişdi bu torpaqlara. Bəziləri fəth eləmək, bəziləri səyahət, digərləri ticarət niyyəti ilə gəlmişdi bu diyara. Bütün bu tarixi niyyət və təsadüflərin içərisində Qarabağ həmişə gözə çarpan olub. Bu səbəbdən zaman-zaman bu bölgənin başını qara buludlar alıb. Nə üçün Qarabağ? Niyə Qarabağ? Bu sual həmişə düşüncəmizə hakim olacaq. Təkcə füsunkar təbiəti, dağları, yaylaqları, vadiləri, bulaqları, qalaları, məscidləri, məbədləri ilə məşhur deyil Qarabağ. O, həm də bu torpaqlara əsrlər boyu hökm etmiş sərkərdələrinin igidliyi, ədaləti, şair və musiqiçilərinin istedadı, sənətkarlarının bacarığı, insanlarının zəhmətsevərliyi və qonaqpərvərliyi ilə də könülləri fəth edib. Qarabağ, əcdadlarımızın mirası. Türk dünyasının sufi şairlərindən olan Mir Həmzə Seyid Niyari Qarabağın sahib olduğu gözəlliyi bu sözlərlə vəsf etmişdir. İşıqlı, fərəhlə parlayan ölkə, əgər dünya cənnətdirsə, o cənnətdən gözəl. Qarabağ sözü Azərbaycan türkçəsindəki qara və bağ sözlərinin birləşməsindən əmələ gəlmişdir. Türk dillərində qara sözü rəngdən başqa həm də böyük mənasını ifadə edir. Azərbaycanlılar öz füsunkar torpaqlarını Qarabağ, yəni böyük bağ adlandırmışlar. 14-cü əsrin əvvəlində görkəmli tarixçi Fəzlullah Rəşidəddin Cəmi Ət-Təvarix əsərində Qarabağ adlı bölgə haqqında məlumat verir. Mirzə Cəmal Cavanşir Qarabağı 19-cu əsrin birinci yarısında qələmə aldığı Qarabağ tarix əsərində Qarabağın tarixi sərhədlərini belə təsvir edir. Cənub tərəfdən Araz çayından Qazax, Şəmşəddil və Dəmirçi Həsənli cəmaatı arasında yerləşən Sınıq körpüyə qədər, şərqdə Kür çayından şimalda Kür çayına qədər və Göran çayı, qərbdə Küşbək, Salvartı və Ərikli adlanan Uca Qarabağ dağları. Kiçik Qafqaz dağlarının cənub-şərq hissəsini əhatə edən Qarabağın gözəl təbiəti, vadiləri, bağları, İsa bulağı kimi bulaqları, çayları, yaylaqları, alp çəmənlikləri, dağ silsilələri üzərindəki Gamış, Qırxqız, Böyük Kirs kimi dağları, Tərtər, Qaçınçay, Köndələnçay, Qarqar kimi çayları, Xarı bülbül kimi minlərlə nadir və şəfaverici florası, müxtəlifliyi ilə seçilən faunası onu bu torpaqların sahiblərinə sevdirmiş, gələnləri valeh etmişdir. Kitab-ı Dədə Qorqud dastanı Qarabağda və Göyçə Gölü hövzəsində yaşamış Oğuz türklərinin tarixinə işıq tutur. Kitab-ı Diyarbəkiriyyə adlı Oğuznamə Oğuz Xaqanın Göyçə Gölü ətrafında dəfn olunması, Bayandur Xaqanın isə Qarabağda yaşaması və orada da dəfn olunması haqqında qiymətli məlumatlar verir. Maisey Kalankatuklunun Alban tarix əsərində də Qarabağın qədim tayfaları olan Sak, Uti, Qarqar, Sovdey, Hun, Xəzər, Sabir, Qardıman, Çilb, Çul, Lipin kimi Türk-Alban tayfaları haqqında məlumat verilir. Qarabağda olan daş heykəllər, balballar bu torpaqların tarixən Türk tayfalarına məxsus olduğunu sübut edir. Azərbaycan ərazisində ilk insan məskəni Xocavənd və Füzuli rayonları ərazisindəki Quruçay vadisidir. Burada 1,5 milyon il bundan əvvəl qədim insanlar yaşamışlar. Quruçay vadisindəki azıq mağarasında 350-400 min il bundan əvvəl yaşamış qadına məxsus alt çənə sümüyü aşkar edilmişdi. Ermənistan işğalından sonra azıq mağarası qanunsuz arxeoloji ekspedisiyaların qazıntı sahəsinə çevrilmişdir. Arxeoloji qazıntıların nəticələrinə görə Qafqazın ən qədim şəhər mədəniyyəti Qarabağda, Ağdamın şərqində yerləşən Üzərlik təpədə olmuşdur. Xocalı Gədəbəy mədəniyyətinə aid Borsunlu kurqanından tapılmış, Eradan əvvəl 12-11-ci əsrlərə aid edilən at skeleti isə Qarabağ at cinsinin sələflərinə aiddir. Qarabağ ərazisində aşkar edilmiş arxeoloji tapıntılar bu ərazilərdə min illər boyu eyni mədəniyyətin daşıyıcılarının yaşadığını və ermənilərin Qafqaza, o cümlədən Qarabağa gəlmə olduğunu sübut edir.
Əksər antik müəlliflər, həmçinin Mar, Açaryan, Adons, Abigyan kimi məşhur ermənişünas alimlər ermənilərin kiçik Asiyaya belə Balkanlardan köçdüklərini təsdiq ediblər. Eradan əvvəl 8-ci əsrə aid Urartu kitabələrində Qarabağın qədim sakinləri olan Qarqar, Uti və Alban tayfalarının adları çəkilir. Urartulular Göyçə gölü sahillərini ələ keçirsələr də, Qarabağı zəbt edə bilməmişlər. Eradan əvvəl 7-ci əsrin əvvəllərində Azərbaycan torpaqları ilk dəfə vahid halda İç Oğuz İskit dövlətinin tərkibində birləşdi. İç Oğuz İskit xanı İşbakay Qarabağ ərazisini özünün mərkəzi vilayətinə çevirdi. Eradan əvvəl 323-cü ildə Makedoniyalı İskəndər öldükdən sonra onun Balkanlardan Hind çayına dək geniş əraziləri əhatə edən imperiyası dağılır. Bu ərazilərdə bir sıra yeni dövlətlər yaranır. Onlardan biri də Azərbaycanın şimalındakı Albaniya dövləti idi. Qarabağ ərazisi bu dövlətin mərkəzi vilayətlərindən biri idi. Qarabağ ərazisi erkən orta əsrlər dövrünün başlanğıcında Azərbaycan-Albaniya dövlətinin tərkibinə daxil idi. Bura əsasən Arsaq, Uti, Paytakaran, Sünik vilayətinin şərq hissəsi aid idi. Arsaq Qarabağın dağlıq hissəsini, Uti düzən Qarabağ ərazisini, Paytakaran Beyləqan və Araz boyu bir sıra torpaqları əhatə edirdi. Arsaq sözü qədim zamanlarda bu ərazilərə hökm edən Sak türklərinin adı ilə bağlı olub, Sak igidi mənasını bildirmişdir. 4-cü əsrin əvvəllərində hökmdar Urnayırın zamanında Xristianlıq Albaniyada rəsmi dövlət dini elan edildi. 488-ci ildə 3-cü Mömin Vaçıqanın indiki Ağdam ərazisində keçirdiyi Aguen kilsə məclisində Xristianlıq dininə aid qanunlar qəbul edildi. Maisey Kalankatuklu 5-ci əsrin ortalarında Alban hökmdarı 2-ci Vaçinin Uti vilayətindəki Partaf, yəni Bərdə şəhərini paytaxt etməsi barədə məlumat verir. Albaniyanın siyasi mərkəzi Qəbələdən Bərdəyə köçürüldü. Divində yerləşən erməni kilsəsinin başçısı Katolikos İlya, 704-cü ildə Ərəb xəlifəsinə verdiyi yalan məlumatlarla Alban Katolikosu Nerses Bakurun öldürülməsinə və müstəqil Alban kilsəsinin müvəqqəti də olsa erməni kilsəsinə tabi etdirilməsinə nail oldu. Bu hadisələr zamanı Alban kilsə kitabxanasında olan, o dövrün Qarabağ tarixini öyrənmək üçün qiymətli Alban dilli kitablar Tərtər çayına atılmışdı. Ərəb xilafəti Azərbaycanı işğal etdikdən sonra əsarətə qarşı ən güclü üsyan olan Xürrəmilər hərəkatına Qarabağın yerli xristiyan Alban hakimləri də fəal dəstək vermişdilər. 9-13-cü əsrlərdə Qarabağ Sacilər, Salarilər, Şəddadilər, Böyük Səlcuq, Eldənizlər və Elxanilər dövlətlərinin mühüm vilayətlərindən biri idi. Sacilər Bərdədə pul kəstirmiş. Şəddadilər Araz çayı üzərində Xudafərin körpüsünü inşa etdirmiş. Elxani hökmdarı Qazan xan isə məhz Qarabağda hökmdar taxtına çıxmışdı. 9-cu əsrdə Ərəb xilafətinin parçalanması nəticəsində Qarabağ ərazisində Sünik və Arsaq xaçın knyazlıqları yarandı. Qədim Albaniya dövlətinin varisi olan Arsaq xaçın knyazlığı 13-cü əsrin ortalarında Həsən Cəlalın dövründə gücləndi. Türk dünyasının qüdrətli hökmdarlarından olan Əmir Teymur isə Azərbaycana yürüş etdiyi zaman Qarabağ özünə iqamətgah seçmişdi. 15-ci əsrdə Qarabağ Qaraqoyunlu və Ağqoyunlu dövlətlərinin əsas vilayətlərindən biri idi. Qaraqoyunlu hökmdarı Cahanşahın əmri ilə Arsaq xaçın knyazı Həsən Cəlalın nəslinə irsi olaraq məlik titulu verilmişdi. 1441-ci ildə erməni katolikosluğunun Kilikiyadan Cənubi Qafqaza, Eçməyitsənə köçürülməsinə qədər bu regionda ermənilərin heç bir yaşayış məskəni mövcud olmamışdır. 16-cı əsrin birinci yarısında Səfəvlər dövlətinin Azərbaycan ərazisində yaratdığı 4 bəylərbəylikdən biri də mərkəzi Gəncə olan Qarabağ bəylərbəyliyi idi. Səfəvi dövlətinin banisi Şah 1-ci İsmail Qacarlar sülaləsinin nümayəndəsini Qarabağa hakim təyin etmişdi. Xarici hücumlar zamanı Qarabağ süvariləri Səfəvi ordusunun ön sıralarında döyüşürdü. 1578-1590-cı illərdə Səfəvi-Osmanlı müharibəsi nəticəsində Qarabağ bəylərbəyliyinin ərazisi Osmanlı qoşunları tərəfindən ələ keçirilmişdi.
Osmanlı hakimiyyəti dövründə tərtib olunmuş icmal dəftərlərinə əsasən, Qarabağ əyaləti 7 sancaq və 36 nahiyəyə bölünürdü. Sonradan Səfəvi şahı 1. Abbas Qarabağı Osmanlılardan azad etmişdi. 18-ci əsrin 20-ci illərində yenidən Osmanlı hakimiyyətinə keçən Qarabağda 122 min nəfər əhalinin 80,3 min nəfəri Azərbaycan türkləri, 37,8 min nəfəri xristiyan albanlar, 3,7 min nəfəri kürdləri idi. 1736-cı ildə Nadir xan Əfşar, Muğanda tacqömə mərasimi zamanı ona etiraz edən Qarabağ bəylərbəyliyini cəzalandıraraq, Qazax, Borçalı və Şəmşəddil ərazilərini Qarabağdan ayırıb Kartli çarlığına bağışladı. Qarabağın bəzi türk tayfaları Xorasana sürgün edildi. Bəylər bəyliyə tabi olan xristiyan alban məliklərinə isə daha sərbəst hüquqlar verdi. 1747-ci ildə Nadir Şahın öldürülməsindən sonra onun imperiyası parçalandı. Azərbaycan ərazisində xanlıqlar, sultanlıqlar və məlikliklər meydana çıxdı. Keçmiş Qarabağ bəylərbəyliyi ərazisində Gəncə və Qarabağ xanlıqları yarandı. Azərbaycanın görkəmli dövlət xadimlərindən biri olan Pənahəli bəy Cavanşir Qarabağın Saracalı kəndində anadan olmuşdu. Mirzə Camal Cavanşir Qarabağının Qarabağ tarix əsərində məlum olur ki, öz şücaəti ilə tanınan Pənahəli bəy vaxtilə Nadir xanın yanında qulluq etmiş və yüksək mənsəb sahib olmuşdur. Sonradan o Nadir Şahla münasibətlərinin pozulması səbəbindən öz doğma yurdunu tərk etməyə məcbur olmuşdu. Nadir Şahın öldürülməsindən sonra Qarabağa qayıdan Pənahəli bəy 1748-ci ildə Qarabağ xanlığının əsasını qoydu. Xanlığın əhalisini əsasən türk soylu Cavanşir, Bayat, Ziyad oğullular, 24-lər, 32-lər, Kəbirli, Kolanı və Baharlı tayfaları təşkil edirdi. Pənahəli xan Kəbirli mahalında xanlığın ilk mərkəzi olan Bayat qalasını tikdirmişdi. Şəkili Hacı Çələbi xanın Bayat qalasına hücumunu dəf edən Pənahəli xanın bölgədəki nüfuzu daha da artmışdı. Xanlığın mərkəzi sonradan Şahbulaq qalasına köçürülsə də, 1756-1757-ci illərdə tikintisi başa çatan Şuşa qalası xanlığın əsas mərkəzi oldu və banisinin şərəfinə Pənahabad adlandırıldı. Xristiyan alban məlikləri Pənahəli xana tabi olmaq istəmir, separatçılıq siyasəti yürüdərək qonşu dövlətləri Qarabağa hücum etməyə həvəsləndirirdilər. Pənahəli xan bu fəaliyyətlərə son qoymaq üçün Vərəndə, Xaçın, Dizaq, Çiləbörd və Talış məlikliklərini özünə tabi etdi. Bu, Qarabağ xanlığının müstəqilliyinə yönəlmiş qəsdlərə qarşı mübarizə idi. Xaçın istisna olmaqla, Qarabağdakı digər məliklər və onların mənsub olduqları nəsillər əslən Qarabağdan deyildilər və bu diyara başqa yerlərdən gəlmişdilər. Pənahəli xandan sonra hakimiyyətə gələn oğlu İbrahim Xəlil xanın dövründə Qarabağ xanlığı daha da gücləndi. 1787-ci ildə xristiyan alban məlikləri Gürcü çarı 2. İrakli və Tiflisdəki rus qoşunu ilə birlikdə Qarabağa qarşı xaç yürüşü planlaşdırsalar da, Rusiyanın Osmanlı dövləti ilə müharibəyə başlaması bu niyyətin baş tutmasına imkan vermədi. 1795-ci ildə Ağa Məhəmməd xan Qacar Qarabağa ilk hücumu zamanı Şuşa qalasını 33 gün mühasirədə saxlasa da, onu tuta bilmədi. İkinci yürüşü zamanı Şuşanı ələ keçirdi. Amma çox keçmədən, suiqəst nəticəsində burada qətlə yetirildi. 1805-ci il mayın 14-də Rusiya İmperator adından Qafqaz qoşunlarının baş komandanı Sisyanov və Qarabağ xanı İbrahim Xəlil xan xanlığın Rusiyanın himayəliyinə qəbul edilməsinə dair Kürəkçay müqaviləsini imzaladılar. Bugünədək davam edən faciələrin əsası qoyuldu. 1806-cı ilin iyununda Şuşadakı Rus qarnizonunun rəisi Mayor Lisaneviç öz dəstəsi ilə İbrahim Xəlil xanı ailə üzvləri ilə birlikdə Xanbağ adlı yerdə qətlə yetirdi. Bununla da Rusiya imzaladığı müqavilənin şərtlərini özü pozmuş oldu. Bundan sonra İbrahim Xəlil xanın oğlu Mehdi Qulu xan Rusiya tərəfindən Qarabağ xanı kimi tanındı. 1813-cü ilin 12 oktyabr tarixində Rusiya İmperiyası ilə Qacarlar dövləti arasında imzalanmış Gülüstan sülh müqaviləsinə əsasən Qarabağ xanlığının Azərbaycanın digər şimal xanlıqları kimi Rusiya tərkibinə daxil edilməsi hüquqi cəhətdən təsdiqləndi. 1822-ci ildə Qarabağ xanlığı ləğv edilərək burada komendant idarə üsulu yaradıldı.
Əyalətin idarəçiliyinin erməni əsilli general Valerian Mədətova həval edilməsi ilə Qarabağa ermənilərin köçürülməsi siyasəti həyata keçirilməyə başlandı. Əslində erməniləri Qafqaza köçürmək ideyasının müəllifi olan Rus imperatoru 1. Pyotr 1724-cü il noyabrın 10-da bu barədə fərman versə də, onun ölümü bu ideyanın gerçəkləşməsinə imkan verməmişdi. 1823-cü ildə Qafqazda Rus qoşunlarının baş komandanı Yermolovun göstərişi ilə həyata keçirilən əhali qeydiyyatının nəticələrinə görə, Qarabağ əyalətində yaşayan 20.095 ailədən 15.729-u Azərbaycanlı, 4.336-ı isə erməni ailəsi kimi qeydə alınmışdı. Erməni ailəsi kimi qeydə alınanların əksəriyyəti əslində qriqoryanlaşmış və erməniləşmiş albanlar idi. 1828-ci il fevralın 10-da Rusiya İmperiyası ilə Qacarlar dövləti arasında imzalanan Türkmənçay müqaviləsinə əsasən, İranda yaşayan ermənilərə sərbəst surətdə Rusiyanın himayəsinə keçmək hüququ verildi. Ermənilərin Cənubi Azərbaycandan köçürülmə işlərinə rəhbərlik edən erməni əsilli polkovnik Qazaros Lazaryans ermənilərə müraciətində deyirdi: "Siz xristiyanların məskunlaşdırıldığı yeni vətən əldə edəcəksiniz. Tələsin. Vaxt qiymətlidir. Azca itkiyə məruz qalsanız da, qısa zamanda hər şeyə nail olacaqsınız. Özü də həmişəlik." 1978-ci ildə ermənilər Qarabağa köçürülmələrinin 150 illiyini qeyd eləyərkən, keçmiş Mardakert rayonunun Marağaşən kəndində Marağa 150 sözləri yazılmış abidə ucaltmışdılar. Qarabağ münaqişəsi başlamazdan əvvəl bu abidə bilərəkdən dağıdılmışdı. 1828-1830-cu illərdə İrandan təxminən 40 min nəfərdən artıq erməni İrəvan, Naxçıvan və Qarabağ əyalətlərinə köçürüldü. Rus-Türk müharibəsinin nəticəsi olaraq 1829-cu ildə bağlanmış Ədirnə müqaviləsindən sonra 90 minə yaxın erməni isə Osmanlı İmperiyasından İrəvan, Gəncə, Qarabağ, Tiflis və Borçalı ərazilərinə köçürüldü. Şavrov 1911-ci ildə Zaqafqaziyada Rus işinə yeni təhlükə adlı əsərində qeyd edirdi ki, Cənubi Qafqazda yaşayan 1 milyon 300 min ermənidən 1 milyondan çoxu müxtəlif dövrlərdə Rusiya İmperiyası tərəfindən köçürülüb. Rusiya İmperatorunun 1836-cı il 11 mart tarixli fərmanı ilə Alban Apostol Kilsəsi yeni yaradılan erməni Qriqoryan Qarabağ yeparxiyasının tərkibinə daxil edildi və Eçmiyədzin katolikosluğuna tabi etdirildi. Halbuki çox da uzaq olmayan tarixdə 18-ci əsrin əvvəllərində Qarabağın xristiyan əhalisi Rus çarı 1. Pyotr məktubunda özlərini Alban adlandırırdılar və erməni hesab etmirdilər. Alban Apostol Kilsəsinin Eçmiyədzin katolikosluğuna tabi etdirilməsi ilə Qarabağın Alban əhalisinin erməniləşməsi prosesi yekun mərhələyə qədəm qoydu. 1840-cı ildə Çar Rusiyasının keçirdiyi inzibati islahatlar nəticəsində Qarabağ əyaləti Şuşa qəzasına çevrildi. Əvvəlcə Kaspi vilayətinə, daha sonra isə Şamaxı və Bakı quberniyalarına tabi edildi. 1867-ci ildə Yelizavetpol quberniyası yaradıldıqda Şuşa qəzası onun tərkibinə daxil edildi. 1883-cü ildə isə Şuşa qəzasının ərazisində iki yeni qəza, Cavanşir və Cəbrail qəzaları yaradıldı. 1905-ci ildə başlanan və tarixə erməni-müsəlman davası adı ilə düşən kütləvi ixtişaşların əsas mərkəzlərindən biri də Qarabağ idi. 1905-ci il 16-21 avqust tarixində Şuşada qanlı toqquşmalar zamanı Rus kazaklarından Hınçak və Daşnak Sütyun erməni terrorçu təşkilatlarından dəstək alan erməni quldur dəstələri yüzlərlə azərbaycanlını xüsusi qəddarlıqla qətlə yetirdi və yaşayış evlərini yandırdılar. Ancaq Şuşa cavanlarının dəyanətli müqavimətindən sonra erməni quldur dəstələri geri çəkildilər. Leonard Ramsden Hartl ABŞ-da nəşr edilmiş İnsanlar Belədir kitabında Şuşada təhsil alan Hovanes Apresyan adlı erməni gəncinin Şuşa qırğını barədə xatirələrini belə təqdim edir: "Şəhərin Türk məhəlləsində daş kəsə yığıntılarından başqa bir şey qalmamışdı. Bütün evlər yandırılmış, onların sakinləri öldürülmüşdü." 1905-1906-cı illərdə erməni quldur dəstələri Cəbrail və Cavanşir qəzasının müxtəlif kəndlərində qırğınlar törətdilər. Xocalıda törədilən qırğınlar barədə
adı imzası ilə tanınan Hovanes Ter Martirosyan adlı erməni müəllif yazır ki, kəndi ələ keçirən ermənilər evləri taladılar. Sonra isə od vurub yandırdılar ki, bir də əhali geri qayıda bilməsin. Cavanşir qəzasının Umudlu kəndində həyata keçirilən qətliam nəticəsində uşaqlı qadınlı 300 nəfər öldürüldü və meyitləri yandırıldı. Gizli Difai Partiyasının ermənilərə qarşı qətiyyətli müqavimətindən sonra qırğınların qarşısı müvəqqəti də olsa alındı. ...1918-ci il mayın 28-də bir əsrdən artıq davam edən Rusiya əsarətindən sonra Azərbaycan xalqı Şimali Azərbaycanda yeni müstəqil dövlətini yaratdı. Bu dövrdə Andranikin, Dronun və Nijdehin komandanlığı ilə erməni silahlı dəstələri Qarabağda türk müsəlman əhaliyə qarşı qırğınlara başladılar. Azərbaycan hökumətinin yaratdığı Fövqəladə Təhqiqat Komissiyası Şuşa, Cavanşir və Cəbrayıl qəzalarının 157 kəndində qırğınlar haqqında məlumatlar vermişdi. Azərbaycan hökuməti yaranmış çətin vəziyyəti nəzərə alaraq, 1919-cu ilin yanvarında Şuşa, Cavanşir, Cəbrayıl və Zəngəzur qəzalarını əhatə edən Qarabağ General Qubernatorluğunu yaratdı. Erməni silahlı dəstələrinə qarşı mübarizədə öz qətiyyəti ilə fərqlənən Xosrov bəy Sultanov Qarabağ General Qubernatoru təyin edildi. General Qubernatorluğun yaradılması Ermənistan Ararat Respublikası tərəfindən etirazla qarşılandı. Ermənistan parlamenti Zəngəzur, Qarabağ və Naxçıvanın daxil olduğu Birləşmiş Ermənistan haqqında qərar qəbul etdi. Erməni bolşeviklərindən Anastas Mikoyan, Sovet hökumətinin başçısı Leninə göndərdiyi məktubda yazırdı. Daşnaqlar Qarabağı Ermənistana birləşdirməyə can atırlar. Lakin bu, Qarabağ əhalisinin öz həyat mənbəyindən, yəni Bakıdan məhrum olması demək olardı. Erməni kəndliləri də Sovet Azərbaycanını tanımağı və ona qoşulmağı qət etmişlər. 1920-ci ilin Novruz bayramı günündə Şuşada Ermənistanın təhriki ilə başqaldırmış erməni qiyamı General-Mayor Həbib Bəy Səlimovun komandanlığı etdiyi Azərbaycan ordusu tərəfindən yatırıldı. Əsgəran qalası yaxınlığında döyüşdə erməni terrorçuları tamamilə məhv edildi. Qarabağdakı erməni qiyamları şimal sərhədlərinin müdafiəsindən diqqəti yayındırır, Azərbaycan Xalq Cümhuriyyətinin gücünü zəiflədir və süqutunu sürətləndirirdi. ...1920-ci ilin aprelin 27-sində Şimali Azərbaycan Sovet Rusiyası qoşunları tərəfindən işğal edildikdən və müstəqil Azərbaycan dövləti süquta uğradıldıqdan sonra Qarabağ ətrafındakı hadisələr yeni mərhələyə qədəm qoydu. Sovet hakimiyyətinin ilk illərindən Ermənistan Qarabağın dağlıq hissəsinə iddia irəli sürdü. 1920-ci ilin iyunun əvvəlində Tərtər, Ağdam və Şuşada Sovet istilasına qarşı üsyanlar baş verdi. General Nuru Paşanın başçılığı və Azərbaycan ordu hissələrinin iştirakı ilə Bolşevik daşnaq qüvvələrinə qarşı Qarabağda bir sıra qələbələr əldə edilsə də, qısa müddətdən sonra bu üsyanlar yatırıldı. 1921-ci il iyulun 5-də Rusiya Kommunist Partiyası Qafqaz Bürosu Qarabağın Azərbaycanın tərkibində saxlanılması haqqında qərar verdi. 1923-cü il iyulun 7-sində Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılması ilə Qarabağ süni şəkildə dağlıq və aran bölgələrinə bölündü. Vilayətin mərkəzi olan Xan kəndi qəsəbəsinin adı dəyişdirilərək, Bakıda Mart soyqırımının təşkilatçısı Stepan Şamiyanın xatirəsinə Stepanakert adlandırıldı. 1945-ci ilin noyabrında Sovet Ermənistanının rəhbəri Harut Yunov Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi xahişi ilə Stalinə müraciət etsə də, o zamanki Sovet Azərbaycanın rəhbərliyinin qətiyyəti nəticəsində bu niyyət reallaşmadı. 1958-ci ildə Bakıya səfər edən Eçmiyədzin Katolikosu 1-ci Vazgenin Dağlıq Qarabağın Ermənistana verilməsi təklifi də Azərbaycan rəhbərliyi tərəfindən rədd edilmişdi. Bu fakt bir daha təsdiq edir ki, Erməni Qriqoryan kilsəsi Azərbaycanların tarixi torpaqlarının və Dağlıq Qarabağın Azərbaycandan qoparılması məsələsinə həmişə maddi və ideoloji dəstək vermişdi. Sovet Ermənistanı rəsmiləri Azərbaycanı Dağlıq Qarabağın erməni əhalisinə qarşı ayrı seçkili siyasətində ittiham edir, Muxtar vilayətin Azərbaycanın digər bölgələrindən geri qaldığını iddia edirdilər. Əslində, Dağlıq Qarabağ özünü idarə etmənin bütün əsas elementlərinə sahib idi. Xocalı aeroportunun, Sərsəng su elektrik stansiyasının,
Yevlax Xan kəndi magistral qaz kəmərinin, Bakı Xan kəndi dəmir yol xəttinin tikilməsi Dağlıq Qarabağ ermənilərinin iddialarının əsassız olduğunu göstərirdi. Sovet İttifaqının zəifləməsi həm də Heydər Əliyevin 1987-ci ilin oktyabrında Sovet İttifaqının rəhbər orqanında tutduğu vəzifədən uzaqlaşdırılmasından istifadə edən erməni millətçiləri Dağlıq Qarabağın Ermənistana birləşdirməsi məsələsini yenidən qaldırdılar. 1988-ci il fevralın 20-sində Dağlıq Qarabağ Muxtar Vilayətinin Xalq Deputatları Sovetinin sessiyası Sovet Ermənistanının tərkibinə qatılmaq haqqında qanunsuz qərar qəbul etdi. Əsgəranda iki azərbaycanlı gənc erməni terrorunun qurbanı oldu. Azərbaycan Qarabağ münaqişəsində ilk şəhidlərini verdi. 1989-cu il dekabrın 1-də Ermənistan Ali Soveti Dağlıq Qarabağı birləşdirmək haqqında qərar qəbul etdi. 1991-ci il sentyabrın 2-sində erməni separatçıları Qondarma Dağlıq Qarabağ Respublikasının yaradıldığını elan etdilər. Buna cavab olaraq, 1991-ci il noyabrın 26-sında Azərbaycan Respublikasının Ali Soveti Dağlıq Qarabağın muxtariyyət statusunu ləğv etdi. Bundan sonra Ermənistan xarici qüvvələrin köməyi ilə Qarabağda hərbi əməliyyatları genişləndirdi. Münaqişə müharibə mərhələsinə keçdi. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni və rus hərbi birləşmələri tərəfindən Xocalda Azərbaycanlı əhaliyə qarşı insanlıq tarixində bənzəri olmayan qəddarlıqla törədilən soyqırım nəticəsində 613 nəfər dinc sakin, o cümlədən 63 uşaq, 106 qadın, 70 qoca öldürüldü. Bundan başqa Əsgəranın Meşəli, Şuşanın Malıbəyli və Quşçular, Xocavəndin Qaradağlı, Kəlbəcərin Ağdaban kəndlərində də kütləvi qırğınlar törədildi. 1991-93-cü illər ərzində əzəli Azərbaycan torpaqları Dağlıq Qarabağ və onun ətrafında olan 7 rayon, Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı və Zəngilan rayonları Ermənistan silahlı qüvvələri tərəfindən işğal edildi. Azərbaycan ordusunun Füzuli rayonunun Horadiz qəsəbəsini azad etməsi ilə Qarabağ müharibəsində əhəmiyyətli dönüş mərhələsi başlandı. 1994-cü il mayın 12-sində təcavüzkar Ermənistan və Azərbaycan arasında atəşkəsə dair razılıq əldə olundu. Qarabağ müharibəsi nəticəsində Azərbaycanın 20% ərazisi işğal olundu. 20 mindən çox azərbaycanlı qətlə yetirildi. 50 mindən artıq insan yaralandı və şikəst oldu. 1 milyondan artıq insan yurd yuvalarından didərgin düşərək məşəqqətli qaçqın və məcburi köçkün həyatı yaşamağa başladı. Azərbaycana 800 milyard ABŞ dollarından çox zərər dəymişdir. Qarabağ bölgəsi özünə məxsus zəngin maddi, mədəni irsi ilə diqqəti həmişə cəlb etmişdir. Molla Pənah Vaqif, Qasım bəy Zakir, Mir Möhsün Nəvvab, Xurşid Banu Natəvan, Nəcəf bəy Vəzirov, Süleyman Sani Axundov, Yusif Vəzir Çəmənzəminli, Əbdürəhim bəy Haqverdiyev və onlarla digər görkəmli mütəfəkkirlər Qarabağ ədəbi mühitinin getirmələrdir. İncəsənət himayəçisi və şairə Xurşid Banu Natəvanın, tanınmış xəttat, musiqişünas Mir Möhsün Nəvvabın yaratdıqları sambalı sənət nümunələri torpağa sədaqəti və vəfanı tərənnüm edir. Qarabağ muğamlarının sehrli məftunluğuna görə tarın ifa imkanlarını genişləndirərək 11 simli Azərbaycan tarını yaradan əslən Şuşadan olan Sadıq Çana çox borcludur. Eyni zamanda Cabbar Qaryağdıoğlu, Məhəmməd Keçəçioğlu, Seyid Şuşinski, Zülfü Adıgözəlov, Sara Qədimova, Səxavət Məmmədov, Arif Babayev və Mənsum İbrahimov kimi xanəndələr bizə Qarabağı xatırladır. Bu filmin sonunda da ifa olunacaq Qarabağ şikəstəsi hər dəfə səslənəndə məşhur Xan Şunski ləqəbi ilə tanınan İsfəndiyar Aslanoğlu Cavanşir yada düşür. Müsəlman şərqində ilk opera Leyli və Məcnunun bəstəkarı, dünyaca məşhur Üzeyir Hacıbəyli, klassik tenor səsi ilə tanınan Bülbül və müstəsna səsə malik Rəşid Behbudov da əslən Şuşadan olan Qarabağın görkəmli xadimlərindəndir.
1982-ci ildə Şuşada görkəmli şair Molla Pənah Vaqifin muzey-məqbərə kompleksinin açılışında Sovet Azərbaycanının rəhbəri Heydər Əliyev, tanınmış ədəbiyyat və mədəniyyət xadimləri iştirak etmişdilər. İşğaldan sonra bu muzey-məqbərə ermənilər tərəfindən dağıdılmışdır. Məşhur rus rəssamı Verşiyaginin əsərlərində Şuşa əsl Azərbaycanlı şəhəri kimi təsvir edilir. Ermənistan işğalı nəticəsində Xocalı Gədəbəy mədəniyyətinə aid arxeoloji abidələr, Şuşadakı Gövhərağa, Mamayı, Saatlı kimi məscidlər, Xalça muzeyi, imarətlər, karvansaralar, müsəlman qəbirsanlıqları, Ağdamdakı Cümə məscidi, Pənah xanın imarəti, Çörək muzeyi, Cəbrail rayonunda Xudafərin körpüləri və yüzlərlə digər əhəmiyyətli Qarabağ abidələri tədricən yer üzündən silinməkdədirlər. Azıq mağarası Azux adı ilə, Şahbulaq qalası erməni Tiqranakert şəhərinin qalığı adı ilə, Xocavənddə Amaras, Kəlbəcərdə Xudavəng, Laçında Ağoğlan, Ağdərədə Gəncəsər kimi Alban manastırları dünyaya yanlış olaraq erməni abidələri və kilsələri kimi təqdim olunurlar. Qarabağda xalçaçılıq qədim və yerli sənət sayılır. Qarabağ toxucuları bütün Azərbaycan xalçaçılıq məktəbləri arasında ən parlaq və canlı naxışlar yarada biliblər. Dünyanın bir sıra muzeylərində açma yumma, Muğan, Çələbi, Malıbəyli və digər Qarabağ xalçaları erməni xalçası kimi təqdim olunmaqdadır. Həqiqət isə budur ki, Qafqazda ermənilərin xalça toxuculuğu ənənələri olmamışdır. Tarixən bu sənətlə azərbaycanlılar məşğul olmuşlar. Azərbaycan milli mətbəxinin ayrılmaz hissəsi olan Qarabağ mətbəxinin ləziz təamları bu diyara gələn insanlara həmişə damaq zövqü vermişdir. Bu təamlar mənimsənilərək erməni mətbəxi nümunələri kimi təqdim edilir. Şuşada Cıdır düzündə Qızılı Kürən və Kəhər atlar məşhur Qarabağ atlarının iştirakı ilə tez-tez cıdır yarışları keçirirlərdi. Qarabağ atlarından söz salmışkən, onlar başqa bir ilham qaynağıdır. Təkcə gözəlliyinə görə deyil, həm də dözümlülüyünə görə qiymətlidirlər. Qurban Səidin Əli və Nino əsərində Qarabağ atları belə vəsf edilib. Mən ata baxdım və mat qaldım. Qarşımda Qarabağın qırmızı-qızılı möcüzəsi durmuşdu. Bütün dünyada mövcud olan 12 qızılı atdan biri. 1993-cü ildə erməni güllə vuranın altından Qarabağ cins atlarını xilas edən Ağdam Atçılıq Mərkəzinin işçilərinin qətiyyətliliyi heç də az ruhlandırıcı deyil. 6 nəfər 160 atı gecə boyu çətin yollardan keçirərək təhlükəsiz yerə çıxara bildilər. Onların qəhrəmanlığı Birləşmiş Krallığın Royal Windsor Horse Show-sunda Qarabağ atlarının öz gözəlliyini, cəsarətini və bacarığını nümayiş etdirməsinə səbəb oldu. Hazırda Qarabağın Azərbaycan türklərinə məxsus olan yer-yurt adları erməniləşdirilir. Onun dünya əhəmiyyətli mədəni irsi məhv edilir. Ermənistan Birləşmiş Millətlər Təşkilatının işğala son qoyulması tələbinə məhəl qoymur. Münaqişənin həlli üçün ATƏT-i Minsk qrupunun səyləri nəticə vermir. Amma ümidlər sönmür. Qüdrətlənən Azərbaycan və onun ordusunun yeni zəfərləri, Lələtəpə və Günnüt kimi qələbələri, Cocuq Mərcanlıdan başlayan qayıdış ümidləri artırır, bu bölgənin insanlarının xoşbəxt gələcəyini Azərbaycana bağlayır. Azərbaycan təkcə torpaqlar uğrunda deyil, həmçinin heyranedici mədəniyyətinin qorunması uğrunda da mübarizə aparır. Azad olunan Horadiz tamamilə yenidən qurulmuşdu və Qarabağ xalçalarının sehirli naxışlarını istehsal edən gözəl bir emalatxanaya malikdir. Qarabağ futbol komandası Ağdamdakı İmarət stadionunun külündən yenidən yarandı və indi evində oynaya bilməyən klub kimi öz tarixçəsindən danışaraq, Avropa və Çempionlar Liqasında elit klublara qarşı oyunlarda oyunçularının bacarıqlarını nümayiş etdirir. Cocuq Mərcanlı 2016-cı ildə erməni tərəfin atəşindən azad olundu.
və artıq böyüməkdə olan icması ilə yenidən qurulmuş bir qəsəbədir. Bərbad etməkdənsə bərpa etmək, bu torpaqlarda həyatı yenidən canlandırmaq Azərbaycanın dünyaya xoşməralı ismarıcıdır. Zaman keçir. Zaman keçdiyicə Qarabağ uzaqlaşmır. O daha da yaxınlaşır. Zülməti qovmaq, bayraqları yüksətmək, azanları ucaltmaq, yeni o çəmənləri, meşələri gəzib dolaşmaqdan ötürü zamanla döyüşür. Barışmırıq Qarabağın itkisi ilə. O vətən torpaqlarında yenə anaların laylasını eşitməkdən ötürü, yenə o obalarda ocaq qalamaqdan ötürü və Qarabağda muğam səsini yenə ucaltmaqdan ötürü nə onu duruq, nə də bağışlayırıq. Çünki sonuncu qaladı Qarabağ. Çünki əcdadlarımızın mirasıdır Qarabağ. Könlüm keçir Qarabağdan, gah budağdan, gah odağdan. Axşamüstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şikəstəsi.